أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Senden yeni doğan aylar barəsində soruşurlar. De ki, bunlar insanlar və həcc üçün vaxt ölçüləridir. Evlərə arxa tərəfindən daxil olmağınız yaxşı əməl deyildir. Lakin yaxşı əməl sahibi Allahdan qorxan şəxsdir. Evlərə qapılarından daxil olun. Allahdan qorxun ki, bəlkə nicat tapasınız. Haram ayı təxirə salmaq ancaq küfrü artırar. Bununla da kafirlər azdırılırlar. Onlar bunu bir il halal sayır, bir ildə haram sayırlar ki, Allahın haram etdiyi ayların sayını uyğunlaşdırsınlar və Allahın haram buyurduğunu halal etsinlər. Beləcə, onların pis əməlləri özlərinə gözəl göstərildi. Allah kafir adamları doğru yola yönətməz. Günəşi işıqlı, ayı nurlu edən, illərin sayını və hesabı biləsiz deyə ona mənzillər müəyyən edən odur. Allah bunları yalnız haqq naminə yaratmışdır. O, ayələri bilən adamlara belə izah edir.